Azərbaycan şəxsiyyətinə salam. Vətən müharibəsi bitəndən sonra Real TV-də, Real Intervi-də qonaqlarım çox olub və onlarla çox məsələlər barəsində danışmışıq. Amma etiraf edim, hər dəfə məhz bu tip qonağın olmasını çox arzulayırdım. Çünki suallarım həddən artıq çoxdur və məhz bu istiqamətdə mən çox danışmaq istəyirəm. Təbii ki, söhbət qələbə qazandığımız müharibədən, təbii ki, həmin qələbəni qazanan şəxslərdən birindən gedir və nəhayət ki, Real intervjuda Azərbaycan bayrağı ordenli kapitan Qarabağ qazisi Əli Kərimov var və məhz Əli ilə bu barədə danışmağın keyfi ləzzəti tamam başqadır. Mən nə cür müraciət edim, Əli deyim, yoxsa cənab kapitan? Əli deyim, daha yaxşı olur. Əli, Əli hər vaxtın xeyir, xoş gəlmişsən. Birincisi, çox sağ ol qələbəyə görə. Çox sağ ol ki, bizə imkan yaradırsan ki, biz yaşayırıq. Çox sağ ol ki, bizim üzümüz sözün əsl mənasında gülürsün hesabımıza. Çox sağ ol ki, bizi bu problemlərdən qutardınız. Allah can sağlığı versin. Sağ ol. Necəsən? Çox sağ olun, hər şey yaxşıdır. Dəvətinizə görə təşəkkür edirəm sizə. Burada olmağıma şadım. Əli, neçə gün döyüşdün? Mən yavaş-yavaş başlayacağım hamısını soruşmağa. Üstünə artıq formaya, bu şevronlara baxanda başa düşürəm ki, heç də adi insan deyilsən. Xüsusi təyinatlısan və keçdiyin kursları da görürəm, hamısını, rütbəni də görürəm. Və bilirəm ki, peşəkar hərbçisən. Müharibə başladı. Bəli. İlk günlərinə bir-iki məqamı danışaq. Müharibə başlayan ərəfədə onu qeyd edirəm ki, mən Naxçıvan xüsusi təyinatlarında xidmət edirəm. Müharibə başlayan gün bizim belə deyək, ən sevincli günlərimizdən biri idi ki, biz neçə ildir bu günün həsrətində idi. Azərbaycan ordusu neçə illərdir bu gün üçün hazırlaşırdı, bu günü gözləyirdi. Müharibə başlayan günü biz sevindik və həmin ərəfədə düzdür, biz müharibənin ilk günlərinə qatıla bilmədik, amma həyəcanla gözləyirdik ki, bizim də sözümüzü deyəcəyimiz məqam gəlib çatacaqdı. Və oktyabrın ayın 11-i Naxçıvan xüsusi ikinci Qarabağ müharibəsində, ikinci Qarabağ savaşına qatıldı. Mən həmin gün sevincimin həddi düdü yox idi. Tək mənim yox, mənim komandirlərimin, mənim döyüş yoldaşlarımın, yəni əhval ruhiyyə o dərəcədə yüksək idi ki, yəni insanlar yəni, müharibəyə gülərək gedirdilər. Yəni bilirdilər ki, bu haqq savaşında biz haqlıyıq, biz artıq öz torpaqlarımızı düşman işğalından azad edəcəyik, biz buna qadirik. Cənab Prezidentimiz bizə arxalanırdı, onun bizə güvənməyi böyük bir motivasiya verirdi. Yuxarı komandirlərimizin bizə bugünə qədər öyrətdikləri bilik bacarıqlar bizə motivasiya verirdi. Bizim özümüzdə, özümüzə güvən yaratmışdı və biz ona görə də o savaşa rahat gedirdik, bu müharibəyə rahat gəldi. Ayın 11-dən gəldik, bu hansı ki müharibəyə qatıldıq. Və müharibədə də bir sıra biz tapşıqlarımızı yerinə yetirdik. Bilirəm, başa düşərəm ki, xüsusi təyinatlısa müəyyən məqamlar var ki, o barədə danışmaq olmaz. Ona görə nəyi danışmaq olmazsa onun üstündən keçə bilərik. Amma birinci döyüşün harada oldu? Mən ilk döyüşə bizim ümumi rəhbərimiz Cənab Polkovnik Tehran Mənsimov idi. Biz gəldik, Cənab Polkovnik Tehran Mənsimov bizi düzdü, tapşıqlarını verdi, bizi qruplara böldü. Bir qrupun komandiri mən idim, bir qrupun komandiri şəhid dostum kapitan Babayev Nihat, bir qrupun komandiri mayor İsaqov Mircəlal, bir qrupun komandiri Əhmədov Coşqun və 52-dən olan bir qrup komandiri var idi, kapitan İlham Qurbanov. Biz beləsinə cənab polkovnik bizi qruplara böldü, biz hansı ki Bakı xüsusi təyinatları ilə birlikdə bircə fəaliyyətə başladıq. Cənab polkovnik bizi gəldiyimiz gün ilə bizi dərhal gətirdi. Biz gəldik düşmənin gözləmədiyi və yaxud da yəni, düşmən deyərdi ki, yəni, Azərbaycan bunu eləmək üçün gəlib baş xarab ola. Yəni, burdan gəlmək, burdan girmək yəni, ağla sızmaz bir şeydir. Amma biz bunu elədik. Biz bunu elədik. İlk gecə hansı ki, o tapşırığı yerinə yetirəcəyimiz haradasa silsilənin uzunluğu 2 kilometrə qədər enində bir silsiləni biz həmin gecə götürməli idik 4 qrupla. Erməni məsələn bunu heç gözləməzdi. Yəni ki, Azərbaycanın burdan girməyi ağla sığmazdı. Yəni ölümə gedəcək. Amma biz bunu elədik. Cənab Polkovnik Tehran Mənsimovun başçılığı ilə
Həm də ki, bizim bir üstünlüyümüz nədə idi? Cənab Polkovnik Tehran Məsumov bu əraziləri yaxşı tanıyırdı. Hı -hı. Birinci Qarabağ savaşında da iştirak etmişdi. O əraziləri öz əlinin içim tanıyırdı və bilirdi ki, harada nə var? Hı -hı. Və bizə də bunu izah eləmişdi, göstərmişdi. Hər bir kəsə bir-bir tapışıqlarını verdi və həmin istiqamətdə biz irəlilədik. Mən özür istəyirəm, ben baxıram, danışırsam, ben bir sual beynimdən çıxmır, söhbət nədən gelir. Biz həmişə, yəni biz mülkülərdə belə bir fikir var ki, əgər xüsusi təyinatlıdırsa, minimum 2 metr boy, çiyinlərinin eni bizi boyda, əzələləri formadan az qala partlayıb çıxmalıdır. Amma baxıram, maşallah belə güləriz bir insan, adi bədən quruluşu və eyni zamanda Qarabağda xüsusi təyinatlı olaraq qalib gəlmiş şəxs. Mən belə başa düşürəm ki, heç də əzələ hər şeyi həll eləmir. Əlbəttə. Əzələ heç bir şey, yəni qol gücü hardasa insana lazım olur. Amma bu savaşda qalib gəlmək üçün əlbəttə ki, əvvəlcə təlimlərdə gördüyümüz, öyrəndiyimiz şeylər bizə köməyə çatırdı. Bizim bugünə qədər gördüyümüz hazırlıq, hazırlıq və ağıl. Birinci növbədə bir xüsusi təyinatlıya vacib olan şey onun ağlı, düşüncəsi. Hə. Başdan hərəkət edib, düzgün qərar qəbul edib, düzgün hərəkət tərzi ilə biz qalib gələ bilərik. Və həmçinin də ki, bu xüsusi təyinatları hər kəs bilir ki, nizami ordu var. Hə. Nizami ordu. Disiplin, nizami hə. Ordu olmaq, vahid komandanlıq şəklində rəhbərliyin verdiyi komandaları yerinə yetirərək istənilən nailiyyəti əldə etmək mümkündür. İlk döyüş və ilk düşmənin sənə atdığı güllə, var da, həmin məqam var. Bəli. Ki, bu, eşitdin ki, gəldi, keçdi. Bəli. Bax, həmin anı xatırlayırsan. Əlbəttə xatırlayıram. Yəni, biz bugünə qədər real müharibə şəraitində müharibəyə girməmişik, hücum əməliyyatında iştirak eləməmişdik. İrələdiyimiz yerdə düşmən oraları şumlamışdı, şumlu bir ərazi idi, yirmək üçün çətin idi, qarşımızda çaylar var idi, dərələr var idi. Biz gecə ilə oradan irələdik, hansı düşmənin yaxınlığına qədər gəldik, çatdıq. Ondan sonra bütün qruplar eyni səviyyəyə gəldikdən sonra eyni anda bütün qruplarla həmin tapışırıqa girdik. Əlbəttə ki, düşmən bizi gəldiyimizi gördü, minamiyot ateşi başladı. Hı -hı. Bizi hər tərəfdən minamiyot ateşlərindən tutmağa başladılar. Amma bu bizi əlbəttə ki, qorxutmurdu. Minamiyot ateşi yağdısa biz daha da düşmənin ilerli üzərinə gitməyə çalışdıq. Düşmən ateşləri açmağa başladı. Və düşmən ateşi açanda biz öz döyüş düzülüşümüzü aldıq. Hansı ki, təyin olunmuş şəxslər düşmənin ateş açan mövqələrini susturmağa susdururdu və digər təyin olunmuş şəxslər isə düşmən obyektinə irəliləməyə davam edirdi. Və bu şəkildə davam etdik. Ermənləri həmin o silsilədə, bütün silsilə boyu mən və mənim digər döyüş yoldaşlarım heç bir itki olmadan, heç bir xəsarət almadan, yaralı vermədən biz o silsiləni götürdük. Bax, mənə maraqlı nədir? Məhz döyüşdə çox hadisələr baş verir. Həmişə bir hadisə baş verir ki, deyir ki, müharibədir, burada hər şey ola bilər. Elə bir hadisə baş verib ki, o hadisə sənin ümumiyyətlə yadından çıxmayacaq. Bəli, əlbəttə. Məsəl üçün, orada biz müxtəlif növ pis vəziyyətlərə düşdüyümüz anlar oldu, müxtəlif növ çətinliklərimiz oldu. Orada mən bir düşmən əsgəri ilə, məsəl üçün, heç vaxt yadımdan çıxmaz, çox yaxın bir məsafənin içərisində erməni ilə, erməni əskəri ilə üzbə-üz çıxdım, bəli. O, məndən daha sürətli davrandı. Aha. Bəli, o ilk məni vurdu, hansı ki, o mənim ranjiletimdə olan, bəli, daraqlara güllədəydi, xoşbəxtlikdə. Üzbə-üz çıxıb sənə avtomatdan ateş açdı. Bəli, yəni o məni gözləmirdi, mən də onu gözləmirdim. Birdən-birə qarşı-qarşıya çıxdıq. Və atdı. Xeyr, yəni o məni vurduğu anda mən də silahı qaldırıb onu vurdum. Yəni o mənə bir güllə vurdu, mən ona üç güllə vurdum. İkisi boğazından dəydi, biri ağzından dəydi. Yəni sənə güllə dəyib bədəndən. Bəli, hansı daraq buradaydı. Düz, deyək ki, günəş kələfinin üzərində bir yerə
istabət elədi. Atdı səni arxaya, sən də ki, həmin məqamda. Hə, o, yəni, vurdu, mən də onu vurdum. Hə. Amma his, güllənin bura dəydiyini hiss elədim. Aha. Hiss elədim və baxdım ki, o magazinləri, güllə deşib və magazin həmin magazinləri saxlayırsan, bəli, ki, olmazsa. Magazində durur, güllə də durur. Çox maraqlı. Və yaralanmışsan, bilirəm, ayağından dəyib. Həmin məqam necə oldu? O məqama qədər mən bəzi şeyləri qeyd eləmək istəyirəm burada. Məsəl üçün, çünki bəzi adamlar var, heç vaxt onların adları çəkilmir. Məsəl üçün, indi, valla orada elə insanlar var, elə qəhrəmanlıqlar eləyib, elə şücayətlər göstərir. Yəni, heç inanılası kimi deyil. Amma nəzər ki, hələ siyahı davam eləyir, adlar çıxacaq, təhsillər də olacaq. Yox, öz layiqli mükafatlarını alıblar, sadəcə buradan onların adlarını çəkmək istəyirəm ki, onları tanıyanlar onların adını eşidib bir bilsinlər ki, onların özü yox, kimsə onların haqqında nəsə danışır. Bəli. Biz soldan irəliyirdik, o hansı ki, öz həmlə taburu ilə könüllülərdən ibarət, özü öndə olmaqla o kəndə girdilər, kəndi qəhrəmancasına düşmənlərdən təmizlədilər və mən də öz qrupumla həmin kəndin sol istiqamətindən irəlilədik. Sonra mənim dost, döyüş yoldaşım Kapitan Babayev Nihat ən öndə olan, həm kənddə döyüş gedir, bir qrup da irəliyir, o hansı ki bizim o kənddəki heyətimizdə düşmən yuxarıda sənlüklərin mövqeyi var. Oradan biz atış etdik. Kapitan Babayev Nihat da, məsəl üçün, orada yenidirəm, cənab polkovnik hər bir kəsin öz tapışlıqlarını vermişdi. Hər kəs öz işini də görürdü. Biz orada kənddə döyüşümüzü apardıq. Kapitan Babayev qəhrəmancasına orada heç bir itki vermədən, yəni ağla sığmazdı, deyə düzdür, orada yararlarımız oldu, şəhidlərimiz oldu kətdə. Amma o yuxarını mən düşünürdüm ki, oranı biz alanda bizim itkimiz olacaq, yararlarımız olacaq, şəhidlərimiz olacaq. Amma təmiz götürdü. O qrup onu heç bir itki vermədən, yaralı vermədən o qrup oranı qəhrəmancasına aldı. Və ondan sonra bir şey də qeyd edelim, o Çavit müəllim öz qrupbası ilə, könüllülərlə, heç bir başqa spesnazı olmadan, yəni bunu qeyd eləmək istəyirəm ki, spesnaz yox, başqa bölmələrimizin də döyüş hazırlığına qeyd eləmək istəyirəm ki, o könüllülərlə birlikdə Bakının həmləsi, hərbi hissəni elə də böyük bir qüvvəsi yox idi. İndi yalan deyirəm, bəlkə də 60-a yaxın heyətlə, bəlkə də daha az bir heyətlə bir hərbi hissəni aldı. Könüllülər? Bəli. Evdən gəlmiş uşaqlar. Bəli, könüllülər və az bir qismi xidmət eləyən heyətlə. Yəni, hansı ki, orada rəhbərliyi, soy ismini bilmirəm, döyüş ərəfəsində tanış olmuşduq, oradan tanıdım. Öz gözümlə gördüm ki, o adam necə döyüşür və öz heyəti ilə o hərbi hissəni aldı. Yəni, bu, böyük bir valla qəhrəmanlıqdır. Bu, spesnaz deyil, özü də ki, səfərbərli ilə gəlib, hansı ki, aprel döyüşlərində də qəhrəmancasına iştirak eləyib, burada da gəldi, iştirak elədi. Yəni, belə insanlarımız, belə bizim igid oğlanlarımız var. İndi keçək sənin yaralanmağına. Yenə yaralanmağını danışım. Cənab Polkovnik Tehran Məsimov, onu da qeyd edeyim, hər zaman bizim döyüşlərdə yanımızdaydı. Bu, bizə böyük bir motivasiya verirdi ki, bizim polkovnikimiz, bizim yəni, yanımızdadır və hər zaman biz döyüşə girməmişdən qabaq, Naxçıvandan gələndə də, bu yerbəyer olanda da, hər zaman döyüşə girəndə də bizə deyirdi ki, uşaqlar, bu haqq savaşıdır. Biz bu savaşda haqq savaşında, haqlı tərəfik. Bizim hər birimizin niyyəti olmalıdır. Ya şəhid olacaq, ya qazi olacaq. Amma nəticədə biz öz torpaqlarımızı düşmən işğalından azad eləyəcək. Çünki rəhbərlik bizə inanır, rəhbərlik bizə güvənir. Biz də ki, onların inamını heç vaxt yerə vura bilmərik. Bu da bizə böyük motivasiya verirdi. Rəhbərliyin diqqəti hər zaman bizim üzərimizdə idi. Arxada olan artilleriya silahları ilə dəstəkləmək olsun, digər dəstəklər olsun. Hər zaman bizim köməyimizə yetirdilər. Yəni ki, bu da bizə böyük motivasiya verdi ki, mən bu tapşırığa gedəndə mən darda qalmayacam. Mən darda qalmayacam. Mənim komandirlərim, rəhbərlik bizi görür, bizi nəzarətdə saxlayır, biz diqqətdəyik. Ona görə biz bütün tapşırıqlara sevərək, gülərək, əminliklə, rahatçılıqla gedirdik. Həmin gecə yenə biz tapşırığa getdik.
O istiqamətdə biz yenə 3 qrup irəlilədik. Mənim qrupum, Kapitan Babayev Nihatın qrupu və baş leytenant Əhmədov Coşqun qrupu. Sağda baş leytenant Əhmədov Coşqun, ortadan mən, soldan isə Kapitan Babayev Nihat həmin hədəfə irəlilədik. Və düşmənin səngərinə yaxınlaşdıq. Düşmənin səngərinə yaxınlaşanda düşünün ki, bir qol girib düşmənin ortasına. Hə, başa düşdüm. Yenə biz ağlaq sığmaz bir hərəkət eləmişik ki, düşmənin gözləmədiyi anda biz ona zərbə vuruq. Çox şiddətli bir döyüş getdi, çox şiddətli bir döyüş getdi. 5 nəfər həmin o döyüşdə şəhid verdi, işçi verdik. Ən birinci yaralanan, ən birinci vurulan o döyüşdə mən oldum. Mən hansı ki ortadan irəliyirdim, ən öndə mən gedirdim ki, qrupu düzgün rahat idarə edə bilim, digər qrupların fəaliyyətini görüm, eyni anda fəaliyyətə başlayaq. Amma atışma başlayandan sonra biz yenə səngərə yaxınlaşanda düşmənin snayperi məni vurdu. Xoşbəxtlikdən güllə mənim ayağımda sümüklər toxunmadı. Sağ ayağımdan. Hər iki ayağı deşib. Bəli, sağ ayağımdan bud hissəmdən girdi. Soldan. Sol ayağımın bud hissəsindən deşdi, keçdi, getdi. Bir an ayağımda hiss elədim, ayağıma iğnə girdi, çıxdı. Amma vurulduğumu bildim. Gördüm, ayaqlarımda yəni heç bir ağrı yox. İşləyir. Ayaqlar işləyir, qırılmayıb. Şükür dedim, yəni fikirləşdim ki, bir an yəni sürtdü, keçdi, getdi. Yenə döyüşə davam elədik. Döyüş davam eləyəndə Erməni səngərinə qədər irəlilədik, səngərə girdik. Ayağında 4 deşik var və sən heç nə hiss eləmirsən. Heç bir ağrı hiss eləmirəm. Yəni, bilmirəm ilk başda eləmi olur, necə olur, amma ilahi bir qüvvə özü kömək mi olurdu, amma heç bir ağrı hiss eləmədim. Yəni, həmin anda baxmaq olmur. Döyüşürsən də hər anda. Döyüş gedir, hər yerdən erməni başımıza güllə yağdırır. Biz məqsədimiz o yüksəkliyi bizə verilən tapşırığı icra eləmək idi. Bildin ki, yaralanmışsan həmin məqam. Bəli. Nə elədin? Heç bir şey eləmədim. Yəni, orada heç bir şey eləməyə yeri də deyil, vaxtı da deyil. Qan aparır səni? Döyüşməyin vaxtı idi. Yəni, qan aparsa belə, qan aparır ona bir müdaxilə eləmək, yəni, ağılsızlıq olardı. Çünki vaxt da yox. Digər heyət də görsə ki, komandir vuruldu və yaxud da çıxdı sıradan və yaxud da döyüşü tərk elədi, bu düzgün olmazdı. Döyüşü davam etdirdik, məndən başqa yenə bir sıra yaralanan yoldaşlar oldu, onlar da yaralanmasına baxmayaraq döyüşü davam etdilər. Biz erməni səngərinə girdik, erməni səngərinə daxil olan zaman snayper mənim o Kapitan Babayev Nihatı vurdu və o həmin o səngərdə şəhid oldu. Qəhrəmancasına şəhid oldu. Ondan sonra bizim yenə orada müxtəlif növ şəhidlər, 4 nəfər şəhidimiz oldu. Amma nəticə itibarı ilə biz həmin yüksəkliyi aldıq. Əli, düz vaxtımız çox az qalıb, amma qısa da olsa mənə maraqlı nə gəlir? Mən dəfələrlə oxumuşam, baxmışam, görürəm bizim xüsusi təyinatlar tamam başqa insanlardır. Bu bəlli məsələdir, sübut olundu. Amma hər dəfə Ələ sənin dediklərindən də mən baxdım, deyirsiniz ki, mənə güllə dəydi, qəlpə dəydi, yaralandıq. Hamı deyir onu. Fikir vermədən dedim, əşi, eybi yox. Mən başa düşə bilmirəm, nə cür fikir verməmək olar buna? Axı, yaralanmışsan da, başa düşürsən ki, vəziyyət istəyir, amma yenə də döyüşürsünüz. Bu məqam nə baş verir sizdə ki? Bu, belə deyim, bu Azərbaycan xalqının içərisində olan vətən sevgisi mi? İlahi bir qüvvə mi özü kömək olur? Bu, bizim ta türklərin qanında olan vətən sevgisindən mi gəlir deyim? Yəni, tək məndə deyil, mənim kimi minlərlə düşünün, minlərlə yaralının hər biri demək olar ki, bu hərəkətləri eləyibdir. Yəni, deyəndə ki, bu adam yaralanıb, döyüşüb, o qəhrəmandır, xeyr. Məsəl üçün, ona qarşı, bütün hamı, hər kəs qəhrəmandır. Bütün hər kəs qəhrəmandır. Yəni, tək mən etdim, mən olmaz. Mən etdim, olmaz. Biz etdik, biz bacardıq. Birlikdə. Birlik, birlik. Hər zaman birlik olmaq lazımdır. Hər zaman bir-birimizə başa düşmək lazımdır. Və bu vətən sevgisini əbədi olaraq sürdürmək lazımdır və nəsildən nəsilə də ötürmək lazımdır. Mən minnətdaram sənə. Və icazənlə bir şeydə qeyd eləmək istəyirəm. Hansı ki,
bu mən yaralanan düzdür. Mən həmin ərfədə yaralandım. O istiqamətin nəticəsindən danışmaq istəyirəm. Cənab polkovnik Tehran Mənsumov həmin istiqamətə həmin günə qədər bizə rəhbərlik edirdi. Uğurlar həddindən artıq çox idi. Burada məsəl üçün heç kəs bilmir, amma cənab polkovnik Etibar Məhərrəmovun da 2-ci Qarabağ savaşında inanın mən burada onları açıqlaya bilmərəm, amma bir dənə qısaca onu deyim ki, çox böyük əməkləri var və onun sayəsində onun da bu müharibədə yəni böyük bir əməyi var. Yəni buradan da ona salamlar. Salam deyirəm. Sağ olsun ki, bizim başımızdadır, bizə rəhbərlik edən komandirlərimizdən biridir. Mən minnətdaram sənə. Hər birinizə minnətdaram. Çox sağ olun. Uğurlar. Mən çox istəyirəm həmişə bugündən sonra hər bir gününüz, hər bir saatınız uğurlu olsun. Sağ ol. Bizə lazımdır o. Çünki biz sizin hesabınıza yaşayırıq, salamatıq. Allah köməyiniz olsun. Çox sağ olun. Bax belə, əslində qalsa kimsə əlini bu ana qədər formasız, adi formada, adi paltarda, mülk paltarda, şəhərdə görsəydi, heç onun xüsusi təyinatlı olması, onun Qarabağda döyüşməsi və qalib olması, qazi olması vardı, belə ağlından keçirə bilməzdi. Sadə bir insan. Mən hətta deyərdim, haradasa Qalivud ulusu Tom Cruise-a da bir balaca oxşayır, bir balaca belə oxşarlığı var. Amma Tom Cruise kino qəhrəmanlarındandır. Bizimsə əsil qəhrəmanlarımız var, əli kimi. Və digər yüzlərlə, minlərlə oğlanlar kimi ki, onların qayğısına qalmalıyıq. Şəhidlərimizin və qazilərimizin. Ən vacibimiz bu dəqiqə biz üçün ən vacib olan da odur. Salamat qalın, əsas odur.